Qarabağla bağlı verdiyimiz xəbərlərə görə ermənilər kanalımızı şikayət edir. Sizlərdən videonu bəyənib kanalımıza abunə olmağı xahiş edirik. Azərbaycan Müdafiə Nazirliyi Kəlbəcər rayonu istiqamətindəki sərhəddə baş verən atışma barədə Ermənistan mətbuatının yaydığı xəbəri təkzib edib. Bu barədə Müdafiə Nazirliyinin mətbuat xidmətinin rəisi Polkovnik Vaqif Dərgahlı bildirib, sərhəddə vəziyyət sakitdir, atəşkəsin pozulması halı qeydə alınmayıb. Ermənistan Müdafiə Nazirliyinin yaydığı xəbər bir daha bölgədəki vəziyyəti gərginləşdirməyə yönəlmiş bir təxribatdır deyə Vaqif Dərgahlı qeyd edib. Separatçı və quldurbaşı Aray Karatunyan yenə Bakı tərəfə hürüb. Azərbaycanın beynəlxalq axtarışa verdiyi 7 aydır Rusun arxasında gizlənən bu cani, Qarabağda qalan bir iki erməni kəndinin sakinləri ilə görüşdə deyib. Bizim əsas hədəfimiz Arsağın müstəqilliyidir və müstəqilliyi uğrunda mübarizənin alternativi yoxdur. Dağlıq Qarabağ öz müstəqilliyi uğrunda mübarizəsini davam etdirəcək. Dağlıq Qarabağın Azərbaycanın tərkibində olması istisnadır. Xalq buna heç vaxt icazə verməyəcək. Müstəqilliyi uzun yoldur, amma biz hədəfimizə çatacağıq. Arayk onu da deyib ki, Rusiya və onun ordusu olmadan bölgədə uzun müddətli sülh və sabitliyi təmin etmək mümkün deyil. Rus sülh məramlarının varlığı ermənilərin Arsaqda mövcudluğunun zəmanətidir. Bəs Bakı vaxtaşırı bizə tərəf hürən bu erməni itini nə vaxt qandallayıb, mühakimə etməyə nail olacaq? Hazırda mühakimə olan digər terrorçu diversantlar kimi əsas əngəl nədən ibarətdir? Onların həbsi uzandıqca Azərbaycan dövlətinin gücünə cəmiyyətdə inam azalmazmı? Ədalət Partiyasının sədri Mavini İlxan Şükürlü Ermənistandakı 20 yıl seçkilərinə qədər Azərbaycanın ehtiyatlı olmasının vacibliyini vurguladı. Arutunyan öz sözünü demir və onun iradəsi də artıq belə məsələlərdə heç nəyi həll etmir. Çünki əvvəla o özü, ətrafa həyatlarına görə Ruslara borcludurlar və Rusiyanın da təhlükəsizliyi zəmanəti altında fəaliyyət göstərirlər. Onları Qarabağda qoruyub saxlayan, sağ qalmalarını təmin edən və indi də ümid bəslədikləri Rusiyanın prezidenti Putin isə dəfələrlə deyib ki, Dağlıq Qarabağ Azərbaycan ərazisidir və ermənilərin iddia etdikləri status məsələsinin həll edə biləcəyinin işidir. Yəni Rusiya özü ermənilərin bu müstəqillik hissəsinə nöqtə qoyub. Yenidən bu separatçılıq meylinin qızışdırılması, beynəlxalq hüququn prinsiplərinə zidd olan təşəbbüsün meydana atılması Rusiyanın zəmanəti ilə aparılan sülh danışıqlarını poza və bunun da ən ağır zərbəsi ilə növbəti dəfə daha sərt şəkildə ermənilərin o çapılmış başlarına dəyə bilər. Fikrimcə, Arayıqın bu bəyanatı hazırda daha çox Rus sülh məramlarının Qarabağda saxlanılmasının zəruriliyini bildirməyə və bir də Ermənistandakı seçkilərdə revanşistlərin mövqeyini gücləndirməyə hesablanmış bir açıqlamadır və Qarabağ ermənilərindən daha çox Ruslara lazımdır. Çünki Rusiya çox narahatdır ki, Qərb Rusiya hərbçilərinin bölgədə sülh məramlı adı altında təkbaşına yerləşməsinə razılıq verməyə bilər və xüsusən də Qərb yönümlü Paşinyanın seçkilərdə qələbəsindən sonra Qərb silahlı qüvvələrin bölgəyə gətirilməsi cəhdləri artar. Bu məsələdə NATO-nun iyunun 14-də gözlənilən sammitində xüsusən də Biden-Erdoğan və Biden-Putin görüşlərində müzakirəyə çıxarılacağından Rusiya bu separatçının əli ilə indidən mesaj verir ki, Qarabağda söz sahibi Ermənistan hakimiyyəti yox, rəsmi Moskvadır. O da mümkündür ki, Rusiya Arayıqın əli ilə Azərbaycan hakimiyyətinə 14-16 iyun görüşlərinə dək hansı öhdəlikləri götürməsi üçün təzyiq edir. Çünki Ruslar çox istəyirlər ki, Azərbaycan KTMT-yə və Avrasiya İttifaqına qoşulmağa razılıq versin. Bu səbəbdən mən onun tərəfdarıyam ki, 14-16 görüşlərinin nəticəsi bilinənə və Ermənistandakı seçkilər başa çatana dək Azərbaycan hədsiz dərəcədə ehtiyatlı, ayıq-sayıq olmalı, çəkilən təxribatlardan yayınaraq vaxt tutmalıdır. Politolog Məhəmməd Əsədullahzadə də hesab edir ki, Rusiyanın məsuliyyət zonasında erməni separatçıların lideri Aray Karutunyan faktiki sülhməramlı qüvvələrə arxayın olub belə bir açıqlama verir. İlk növbədə burada əsas günahkar sülhməramlı qüvvələrdir. Onlar Azərbaycana qarşı belə bir hərəkətliyə imkan verməməlidirlər. Əgər Arayıq Azərbaycan ərazisində belə bir rəsmi avanturist bəyanat verirsə, rəsmi Bakıya heç kimi əhəmiyyət verməyərək onu zərərsizləşdirməlidir. Sülh məramlı qüvvələr bu özbaşınalığa yol verirsə, onların burada fəaliyyəti demək separatçılığa stimul verməkdir. Azərbaycan tərəfi proseslərin gedişinə fikir verir. Onsuz da erməni separatçıları 30 il ərzində heç nə əldə edə bilmədisə, dağılmış vəziyyətdə belə bir açıqlama verməsi populizmdir. Cənab Erdoğanın Azərbaycana səfərindən sonra düşünürəm ki, rəsmi Bakı Ankara ilə yeni bir mərhələyə start verəcək. Bu, Qarabağda törtöküntü erməni separatçılarının ləğv edilməsi olacaq. Azərbaycan Xankəndidən keçib Şuşaya gedir. Dörd tərəfdən onları mühasirədə saxlayır. Biz Rusiyanın davranışlarına baxırıq. Rusiyanın bu kimi davranışları davam edəcəksə, Azərbaycan hərəkətə keçəcək. Zəngəzur dəhlizinin açılması və Ermənistanla sərhədlərin müəyyənləşdirməsindən sonra Nikol Paşinyan da Qarabağdakı separatçılara heç əhəmiyyət verməyəcək. Hazırda Ermənistan daxilində Qarabağ erməni
ermənilərinə böyük nifrət var. Onlar Ermənistanın itkilərini və dərin böhranı onlarda görür. Hətta onlara deyilir ki, gedin Azərbaycanın tərkibində yaşayın, Ermənistanı məhv edirsiniz. Paşinyan da bu fikirdədir və Qarabağ ermənilərinin bu alçaq hərəkətlərindən Ermənistanda siyasi vəziyyəti stabilləşdirə bilmədi. Ona görə də seçkilərdən sonra Qarabağdakı ermənilər ona maraqlı olmayacaq. Azərbaycan kifayət qədər güclü ölkədir və istənilən vaxt Arayka həbs edə bilər. Sadəcə burada çalışır ki, üç tərəfli sazişin bəndləri yerinə yetirilsin. Bu bəndləri yerinə yetirdikdən sonra Arayka varlığına son qoyulacaq. Ermənistan Silahlı Qüvvələri Baş Qərargahının keçmiş rəisi Onik Kasparyan məhkəmədə cavab verməli olacaq. Yeni Sabahs xəbər verir ki, bunu Ermənistan Başnaziri Nikol Paşinyan deyib. Onik Kasparyan cavab verəcək, mənə yox, məhkəmədə. Şuşanın müdafiəsinə gedən birlik 1-2 gün gecikdi. İndi təəccüblənə bilərsiniz ki, niyə onu ora təyin etdim? Gidib xarici ölkədən bir general gətirə bilməzdim buna görə. Yeri gəlmişkən, bundan əvvəl məsləhətləşdiyim yerlərdə mənə bildirildi ki, bu şəraitdə baş qərargahı idarə edə biləcək 2 nəfər var. Mən bu 2 nəfəri təyin etdim. Onları havadan götürmədim, deyə Paşinyan bildirib. Rusiyanın İrəvandakı səfiri Sergey Koprikin Ermənistanın Gorus rayonuna səfər edib. Axaras xəbər verir ki, Rus səfir eyni zamanda Rusiya sülh məramlarının Sisiyandakı xüsusi avia qrupunu, həmçinin 102-ci hərbi bazanın Gorusda yerləşdirilən qrupunu ziyarət edib. Gorusda bölgənin miri ilə görüşən səfir Zəngəzur sərhədi ilə bağlı vəziyyətlə maraqlanıb. Koprikin Rusiyanın müttəfiqlik öhdəliklərini yerinə yetirildiyini qeyd edib və merə Rus hərbçilərinin Gorusda yerləşməsi üçün ortaya çıxan məsələləri operativ qaydada həll etdiyinə görə təşəkkür edib. Gorus meri Aruş Arşunyan isə Zəngəzur təhlükəsizliyini təmin edən Rusiyaya minnətdarlığını bildirib. Gorusda məktəblərin birində son zəngdə də iştirak edən səfir burada Rus dilinin tədrisi ilə maraqlanıb. Qeyd edək ki, bir müddət öncə Rusiyanın 102-ci hərbi bazasının filialının Zəngəzurda açılması barədə qərar verilmiş, bunun üçün Rusiyaya böyük torpaq sahəsi ayrılmışdı. Hazırda 102-ci bazanın genişlənməsi adı ilə Rusiya Zəngəzurda daha bir bazanın formalaşdırılmasını həyata keçirir. Ermənistan ordusunun hərbi hissələrindən birində tabor komandiri gənc zabiti döyüb. Yeni Sabahs xəbər verir ki, bu barədə sosial şəbəkələrin erməni segmentində məlumat paylaşılıb. Məlumatda bildirilir ki, yeni xidmətə başlayan leytinant Armen Xaçatıryan tabor komandirinin qanuna zid hərəkətlərinə və təqqirlərinə etiraz etdiyi üçün döyülüb. Komandanlıq döyülmə faktını örtbasdır etmək istəyir. Fiziki və mənəvi təqqirlərə məruz qalan leytinant Xaçatıryan xidmət yerinin dəyişdirilməyəcəyi təqdirdə hərbi prokurorluğa şikayət edəcəyini qeyd edib. İyunun 7-sində gözlənilən hava şəraiti açıqlanan Milli Hidrometeorologiya Xidmətindən Axaraz'da verilən məlumata görə iyunun 7-sində Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim şimal-qərb küləyi əsəcək, havanın temperaturu gecə 15-20 dərəcə isti, gündüz 24-28 dərəcə isti. Bakıda gecə 18-20 dərəcə isti, gündüz 26-28 dərəcə isti olacaq. Atmosfer təzyiqi 758 mm civə sütunundan 761 mm civə sütununa yüksələcək. Nisbi rütubət gecə 60-70, gündüz 40-45% olacaq. İyunun 7-sində Abşeron yarımadasında meteoroloji amillərin mülayim tərəddüdü gözlənilir ki, bu da meteosas insanlar üçün əsasən əlverişlidir. İyunun 7-sində Azərbaycanın rayonlarında hava şəraitinin əsasən yağmursuz keçəcəyi, lakin şimal və qərb rayonlarında şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Dolu düşəcəyi ehtimalı var. Mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 15-20 dərəcə isti, gündüz 29-34 dərəcə isti. Dağlarda gecə 7-12 dərəcə isti, gündüz 16-21 dərəcə isti olacaq.